Bugün Sərinəz xanımın ilk iş günüdür. Qoy gəlib masasında çiçək görsün, əhvalı xoş olsun. Çox sağ olun, Bəyəşə xanım. Hələ Sərinəz xanım ilə. Bəli, Sərinəz xanım, sabahınız xeyir. Aha, işdəyim. Otağınızdayım mələ. Nə qədərə gəlirsiniz? Oldu. Sərinəz xanım çatır, yoldaşı gətirir. Hə, bax, yaxşı. Əvvəl rayonda işləyəndə oğlu gətirirdi. Hı. İndi şəhərə köçüblər deyə Çinar müəllim gətirir. Çinar müəllim Sərinəz xanımın yoldaşınandır. Mən indi çıxmalıyam. Ola bilər ki, günortadan sonra qayıdım. Axşam Sərinəz xanıma demişəm, özü bilir. Lazım olsa zəng eləyərsən, yaxşı? Oldu, Bəyəşə xanım.